vətəndaşı. Azərbaycan Silahlı Qüvvələrinin sağlarına. Azərbaycan Silahlı Qüvvələrinin sağlarına. Batı Vahşən. Sağlı Vahşən. Vətənim Azərbaycana. Vətənim Azərbaycana. Və onun xalqına. Və onun xalqına. Sadiq Azərba. Sadiq Azərba. An üçün. An üçün. Məhz bu qoşun növünün hesabına sakit yaşamaq imkanımız var. Azərbaycanın sərhədlərini qorumaq elə də asan görsənməsin. Dəniz, dağ, səhra, düzənlik ərazilərdən keçən sərhədlərimizin üzərinə ermənilərin işğal etdiyi ərazilərin də təmas xəttini gəlməyə dəyər. Dünya praktikasında çox nadir rast gəlinən hallardan biri də elə bizdədir. İşğal altında olan torpaqlar dövlət sərhədi ilə bir nöqtədə kəsişir. İranla sərhəddə Cəbrayıl rayonunun işğal altında olan ərazisi çox çətin nöqtədir. Həm İranla olan sərhəddi nəzarətdə saxlamaq lazımdır, həm də cəbhə xəttinin istiqamətini göz qoymaq lazımdır ki, ermənilər bizə qarşı nəsə edə bilməsin. İranla sərhəddi Araz çayından keçir. Ermənilərin işğal etdikləri Cəbrayıl rayonundan Araz çayına çıxışları var. Belə olan halda ermənilərin istənilən təxribatı gözləməyə dəyər. Bu səbəbdən cənubda olan sərhəd zonamız ən çətin və mürəkkəb istiqamətlərdən biridir. İlk baxışda sərhəd xidməti asan görsənə bilər. Demək olar ki, burada nə var? Sərhəd boyu hərəkət elə, gözlə qulaqda ol ki, bir kimsə sərhəddi pozmasın. Amma bir balaca sərhədçilərin söhbətinə qulaq asanda başa düşürsən ki, sərhədçi eyni zamanda həm kəşfiyyatçı, həm də əks kəşfiyyatçıdır. O, həm müdafiəçidir, həm də hər an əmir gözləyən, həm əla istintakçıdır, həm də bir sözlə bu həmdələrin hamısının sərhədçi özündə birləşdirir. Sərhədçi təkcə sərhəd boyu hərəkət edib izlərə nəzarət etmir. Keçirilən təlimlərdən də belə başa düşmək olar ki, sərhədçilər lokal döyüşlərə də hazırlaşır. Cənub istiqamətində azad olunmuş məşhur Dələtəpə ilə sərhədçilərin arasında elə də böyük məsafə yoxdur. Hətta məndə belə təəssürat yanır ki, döyüş başlasa sərhədçiləri döyüş zonasında hansısa bir tapşırığı yerinə yetirək görmək elə də təəccüblü olmaz. Düzdür, sərhədçinin əsas təyinatı sərhəddir, onu pozanlarla mübarizə aparmaqdır. Amma məndə yenə belə təəssürat yanır ki, bu onların işinin bir hissəsidir. Qalan hissələri isə hər bir silahlı birləşmədə olduğu kimi məxfili pərdəsi ilə qorunur. İlk baxışdan adamda belə təəssürat yarana bilər ki, sərhəddin qorunmasında nə var ki? Adi ərazidir, istiqamətlər var, tikanlı məftillər var, hər şey nəzarət altında, qüllələr və s. Amma yox. Nəzərə almaq lazımdır ki, dövlət sərhədini pozmaq istəyən şəxs də heç də adi şəxsdədir və onların da özəli müəyyən taktikalar var. Amma bu taktikaya qarşı hər dəfə dövlət sərhəd xidmətinin hərbi qulluqçuları, zabitləri, əsgərləri yeni-yeni variantlardan istifadə edirlər ki, onları tutmaq bizə nəsib olsun. Sərhədçilər bir qayda olaraq böyük təlimlərdə iştirakdan əlavə daim kiçik təlimlərə də çıxır. Bu təlimlərdə də bir qayda olaraq müxtəlif tapşırıqlar yerinə yetirilir. Təlimlərə nəzər saldıqda görmək olur ki, sərhədçilər dünya praktikasından geniş istifadə edir. Dünyada baş verən lokal və ya iri müharibə ocaqlarında, döyüş taktikasında hansı yeniliklər olursa, bunu dərhal bizim təlimlərdə görmək olur. Sərhədçilər operativliyə xüsusi diqqət yetirir. Arsenallarında olan silah və texnika gen bol təlimlərdə istifadə edilir. Sevdiyim silahlar arasında olan ZU-23-2 Zenit sistemini görəndə özümü saxlaya bilmədim. Bu tip silahlar bir çox müharibələrdə geniş istifadə edilir. Dəqiq və sürətli atəşə hesabına bu Zenit topları ilə hava və yer hədəflərini əla atəş açmaq olur. Bildiklərimi yadırğamamaq üçün bu Zenit topunun komandirindən bir xahişim oldu. Məni də təlimlərə cəlb eləsin. Və artıq mən ZU-23-ün tuşlayıcısı qismində də özümü yoxlamaq qərarına gəldim. Silahlı qüvvələrdə ümumiyyətlə istənilən növbətdə dövlət sərhəd xidmətinin sərhədçilərinin arsenalında müxtəlif silahlar var. Mən hətta təsəvvür edəmədim ki, bu belə mürəkkəb, qeyri-mürəkkəb, fərqlənməz hər tip texnika var və hər dəfə bu texnikaları görəndə mənim özümə maraqlı gəlir ki, görəsən, adi bir insan bu texnikanı görəndə, əlini toxunduranda, nəsə deyəndə, ondan baş aça bilər ya yox. Etiraf eləmək lazımdır ki, silah
saat deyil, telefon deyil, silah silahdır. Və bu dəfə bizim sərhədçilər ZL 23-də məşq eləyəndə mənim özümə çox maraqlı gəldi. Görəsən mən heç nəsiz, təlimsiz və filansız texnikanın arxasında otursam, nədənsə baş aça bilərəm ya yox. Ona görə də bu dəfə də yoxlama qərarına gəldim özümü. Komandirlə bir yerdə istəyirəm bu məsələni həll eləyim. Hər vaxtınız xeyir. Hər vaxt xeyir. Necəsiz? Sağ olun. Vəziyyət necədir? Yaxşı, şükür. Mən nəyə bir dəqiqləşdirmək istəyirəm, Hüseyn? Zenitka deyirik də buna, ZU-23. ZU-23 qurğusu. Nə dərəcədə mürəkkəb texnikadır? Düzdür, mürəkkəb qurğudur. Sadəcə olaraq, yəni, məşq olunsa, istənilən vətəndaş məşq eləsə, qurğudan rahatçılıqla istifadə eləyə bilər. Nədənsə baş aça bilərəm bundan, belə oturan kimi, yoxsa necə? Oturan kimi mən sizə köməkli eləyib. Yoxlayaq. Yoxlayaq. Onu burada birinci... Şulaycın yerində. Ən maraqlı yerdə mən otururum. Deməli belə... Allah! Yox, tankdan fərqli olaraq mən bura yerləşdim. Mən T-72 tankına yerləşməmişdim. Həqiqətən. Deməli belə, mən... Baxın, mən deyim, görün, mən düz deyirəm yanıcə. Öncə, İlqar müəllim, ilk öncə oturacağı özünüzə uyğun tənzimləməlisiniz. Aha, buyurun. Oturacağı yox, ayağınızın altında. Hə, bunlardır. Aha. Tənzimlənir. Ondan sonra oturandan sonra ilk öncə bağlayıcılar açılır. Hə. Qurğunun fırlanması üçün və lülənin qalxıb yenməsi üçün. Hə? Ondan sonra əl tormuzları vasitəsilə istifadə olunur. Yəni bağlayıcılar açılandan sonra əl tormuzlarla istifadə olunur. Aha. Yəni lüləni yendirib qaldırmaq üçün əl tormuzu yuxarı qalxır. Hə. Və dəstəyi sıxaraq bunu sıxaraq yuxarı eləyirsiniz, bəli. Aha, başa düşdüm. İstənilən qırıcı növü hərəkət eləyərkən ən aşağı sürətlə getməlidir ki, atəş aça bilsin. Onun üçün də burada sürət qoyulub. Sıfırdan 300 km bölünmüş saniyəyə qədər. Yəni sürət qoyulur, sonra məsafə qoyulur. Məsələn, 3 tür atış növü var bunda. Var 2500-dən 2000 metr məsafəyə qısa qatarlarla atəş açılır. 2500-dən 1000 metr, 2000-dən 1000 metrə qədər. Uzun qatarlarla atəş açılır. 1000 metrdən aşağı məsafədə əgər hərəkət edirsə düşmən, onda fasiləsiz atəş açılır. Orientir verəndə birinci qurğu komandiri orientiri verir heyət nəfərinə. Heyət nəfəri burada istiqamət göstərici var. İki lülənin oxşarəsi və düşmənin gəlmək istiqaməti. Biz düşmənin gəlmək istiqaməti, məsəl üçün, biz durmuşuq 14 istiqamətində. Biz, məsələn, biz orientir veririk 3 istiqamətində. Aha. 3 istiqamətinə düşdüyünə görə 3 istiqamətində. Onda qurğu komandiri komanda verir. Orientir özü təyin edir, qurğu komandiri və komanda verir. İstiqamət 3-ün üstü, məsələn, 3-dən. 3-dən deyəndə artıq şulayıcı başa, heyət nəfər və şulayıcı başa düşür ki... O sahada görə deyirsiniz də, sahada əqrəbinə görə. Bəli, bəli. Aha. İstiqamət göstərici var, 1, 2, 3, 4, 12, 32, 34 və 14. Yəni şümar şərq cənub qərbi bildirir. Biz indi istiqamət versək, 3-dən deyəndə düşür cənuba. Cənuba, məsələn, cənuba düşdüyünə görə biz deyirik istiqamət 3-dən. 3-dən deyəndə heyət nəfəri dərhal qurğu komandirin verdiyi komandanı təkrar edir. İstiqamət oldu istiqamət 3-dən və fırlayır istiqamət 3-ə. Aha. İstiqamət 3-ə qoyandan sonra məsafə deyirik, enmə qalxma bıçaqları. Məsələn, yer üstə də isə ona enmə qalxma bıçağı verilmir. Sadəcə verilir istiqamət və məsafə verilir. Aha. Məsafə veriləndə artıq uca heyət nəfəri yox, şulayıcı özü yer üstə dəfərə məsafəni qoyur. Görürsünüz, bax, burada 500 metrdən 2000 metrə qədər. Bəli. Əgər 500 metrdə olur, daimi bu 500 metrdə. Məsələn, mən istiqamət verirəm, deyirəm məsələn, istiqamət 700 metr. Məsafə 700 metr. Qoydum 7. 700 metrə qoyanda təkrar edirsiniz. Oldu məsafə 700 metr ki. Yəni, sizə komanda verərkən bilsin ki, siz məsafəni qoydunuz 700 metrə. 700 metrə onu qoyan kimi dərhal lüləni fırlayırsınız. İstiqaməti var. Fırlayırsınız, qurğunu fırlayırsınız. Qoyursunuz 3-ə, fırlayın. Məsəl üçün, götürürük biz tək ağacı. Burada tək ağacı götürürük hədəf kimi. Tək ağacı üçün və onu ürləni aşağı salıram. İlk öncə istiqaməti qoyduruz 3-ə. Heyət nəfəri görür ki, istiqamət 3-dədir. İstiqamət 3-ə qoyulandan sonra lüləni hələ... ilk öncə bağlayırsınız qoruzunu, əl torumuzunu bağlayırsınız. Lüləni yendirirsiniz. Görürsünüz, sağ sol eləyir və sola gedir.
Onun için təzdən bak. Açırıq, dəqiqləşdirirəm ha. Dəqiqləşdirirsiniz, hədəfini nişan alırsınız. Aldım. Nişan alanda sol ayağınızla o basıram. Əyləci sıxırsınız, bəli. Sonra bunu bağlayırsınız, əl tormozunu. Bunu bağladım. Əl tormozunu bağlayırsınız, qurğu sağa sola getməsin. Aha. Sağa sola getməsin, bağlanandan sonra keçirsiniz lüləyə. Lülə də nişan alandan sonra, optik T3 optik nişancaqda nişan alandan sonra bağlayırsınız. Bunları bağlayıram. Aha. Bağlayandan sonra sizə komanda verilir. Məsafə vermişik 700 metr. Hə. 700 metr məsafədirsə biz atəş açmalıyıq fasiləsiz. Mhm. Basıram. Qurğuda da 100 100 ədəd patron olur. 50 sağda, 50 solda. Fasiləsiz atəş isə ayağınızı tətiqə basıb saxlayırsınız ki, düşməni məhv eləyir. Atəş açırsınız, orada tətiq vasitəsilə bir də özünüz məşq eləyirsiniz. Yəni bu yox bu. Biraz sağa, sağa və getdi. Sonra tətiq axıra kimi. Başlayır atmağa oldu, başdı. Var bunda 3 cür atış növü. Qurğu yenidən doldurmaq üçün yəni 50 patronun 49-unu atır, birini saxlayırsan. Atmır. Hə, ikinci lenti qoyanda da doldurmaq lazım gəlməsin. Lent qutuları dolu vəziyyətdə qurğuda qurğunun yanında olur. Məsələn, döyüş komplekti 1200 ədəd. Hə. O 1200 ədəd olur bizim yanımızda. 1200 ədəd 50-sini qoyur qurğunun üstünə, qalanlar olur arxada. Lent qutusu boşaldı, dərhal doldurucular vasitəsilə lent qutuları çıxarılır, yeni lent qutusu qoyulur və təzədən təkrar siz atışı davam elətdirirsiniz. Kim maşın sürməyi, ələxüsus böyük texnikanı sürməyi istəməz? Təlimlərdə BTR-i görən kimi bu istəyi də ürəyimdən keçdi. Bu dəfə də sərhədçilər xahişimi yerə salmadı. Avtomatik sürət qutusu və güclü mühərrikləri olan BTR-in mini testini keçirməyə qərarına gəldik. İlk baxışdan belə təəssürat yarana bilər ki, BTR-i idarə etmək və rahat olmaq müşkül məsələdir. Amma bəlli oldu ki, BTR sərhəd qoşunlarının ən çox istifadə etdiyi texnikadır. Sürət, manevr, keçid qabiliyyətinə görə bu maşına söz ola bilməz. Düzü, 1-ci Qarabağ müharibəsində də istifadə olundu. Sonra belə qərara gəlindi ki, məsələn, BTR-ləri sərhəd qoşunları istifadə edəsin. Səbəb çox sadədir. Sərhəd üçün əsl yararlı texnikadır. Üstündə 2 pulemiyotu var, KPVT 14.5, 7.62 pakatı. Desant hissəsi də var, buradan baxa bilərik onu. Mühərrik hissəsi arxa tərəfdədir. İçəridən buradan baxanda məsələn, pulemiyotçunun pulemiyotları yeri hamısı görsənir. Yeri də BTR-lə bağlı çox maraqlı əfsanələr var. Adətən deyirlər ki, zirehli texnika həddən artıq sərt maşınlardır və onları sürəndə çox belə narahat olursun. Bunların hamısını həm özüm yoxlamaq istəyirəm, həm sürmək istəyirəm, həm də bilmək istəyirəm. Həqiqətən bu maşınlar belə sərtdir, yoxsa yumşaqdır. Yenə də T72-də olduğu kimi burada da bu maşın çox böyük olsa da yenə də burada çətinlik çəkirəm minməyə. Əyləci basıb xoda salmalıyım da. Heç nə lazım deyil. Aha. Qara qumluqlar var. Aha. Şu buraxdım. Buraxdım. Sonra. Bir iki dənə qara qumluqlar bur yalsa belə. Bunları. Hə. Belə. Bunu da vurdum. Sarı işıq buraxdım. Sarı işıq. Hə, söndü. Yaşıl qumluqlar var. Hə. Birim. Ha, birim, birim. Aha. O birisi. O birisi. Hə. Bu iki dənə mühərrik deyil bunda. Ha. Bu ona görə güclüdür. Hə, pedalları da ona görə hər. Aa, başa düşdüm.
həqiqətən rahat olmağına çox rahatdır. Mən nə mənada, məhz ərazinin görüşü də belə əyri-üyri, amma bütün bulanan hamısına baxmayaraq, maşın çox yüngül, yumuşaq gelir. Və həqiqətən də xarici maşınlardan fərq olaraq bu çox yüngüldür. Sadəcə olaraq bir balaca əl yatmalıdır. Əl yatandan sonra vəssalam, BTR-dən yaxşı maşın yoxdur bu dəqiqə. Sərhədçilərlə olduğum məqamda mən belə başa düşdüm ki, Dövlət Sərhəd Xidməti son illərdə çox güclənib. Və bu səbəbdən növbəti buraxılışlarda sərhədçilərin nələrə qadir olduğunu öyrənmək məqsədi ilə daha maraqlı məqamları aşkara çıxarmaq lazımdır. 2018-ci ilin sərhədçiləri ilə qarşılaşanda mənə bəlli oldu ki, qarşıda məni hələ çox xoş sürprizlər gözləyir. Azərbaycanda keçirilən ADEX 2018 sərgisində də maraqlı olan məqamları hələ də təqdim edirəm. Bu sərgidə bizim silah ustalarımızın durmadan işləməsi göz qabağındadır. Müxtəlif təyinatlı, müxtəlif kalibrli silahlara baxanda başa düşürsən ki, bizim arsenalımız durmadan artır. Eksperimentlər öz sözünü deyir. Artıq elə silahlar hazırlamağa və elə yeniliklər etməyə başlamışıq ki, sərgidə Azərbaycanın istehsal etdiyi silahların bir neçəsini təqdim edirəm. Ən maraqlı məqamlardan biri. Kişilərin hərbi sərgidə olan silah və avadanlığa olan marağı aydındır. Amma hərbi sərgidə qadın görəndə təəccüblənməyə dəyər. Axı qadın silah və hərbi texnikanı necə sevə bilər? Bəlli olur ki, bu mümkündür. Elə qanunla biz verilişinin aparıcısı Zülfiyyə Bayramova ilə birgə qərara gəldik ki, dəbilqə və zirək gödəkçələrinin nə olduğunu məhz o yoxlasın. Adi paltarları qadın geyinib yaraşıqlıdır və rahat olmasa necə baxırdısa, bu dəfə də Zülfiyyə belə avadanlıqların testini keçirməyə qərarına gəlir. Qanun adamı olsa da ilk dəfə idi ki, Zülfiyyə dəbilqə və zirəkli gödəkçə geyinirdi. Çox maraqlı bir yerdir, yəni burada özümü saxlaya bilmədim, İlqarın əlindən artıq mikrofonu aldım. Çünki çox maraqlı gəldi mənə. Bu Türk silahlı qüvvələrinin ana tədarükçüləridir, yəni bu məhsullar məhz onlar tərəfindən verilir. Və mən geymək istədim, çox gözəl, rahat kaska oturdu başıma. Və əynimdə olduğum bu deməli müdafiə bizi müdafiə edir ki, bunun üçün də burada malzemələri var. Yəni türklərin özünün dilincə desək malzemələri var ki, bu malzemələr nədir? Bunlar məsələn bunun özü qarşı tərəfdən keçirilir içəri ki, avtomat Kalaşnikovdan vurulan hər hansı bir tutaq ki, həmlənin qarşısı məhz bundan alınır. Bu artıq sənin qarşı tərəfdə müdafiə edir. Bunlar müdafiə edir. Eyni şey arxa tərəfdən bunlarla müdafiə olunur və bu isə yanlardan müdafiə olunur. Deməli bunlar hamısı üzərində varsa, sən artıq düşmənin üzərinə ürəklə gedə bilərsən. Yəni artıq ölüm təhlükən demək olar ki, azalmış olur. Artıq bunlar Türkiyədə istifadə olunur. Yəqin ki, bizdə də tezdən istifadə olunar. Kaska çox rahatdır, yəni heç düşmür, ağırlığı da yoxdur. Elə bil ki, xüsusi bir komfortu var, üzərində gecə görmə cihazı var. Bundan yəni artıq gecə də tərtəmiz görə bilirsən artıq bundan. Və burada bizim bu hissədə maqazin üçün nəzərdə tutulur ki, 6 maqazin 6 dənə, 1, 2, 3, 4, 5, 6. Bəli, 6 maqazin yerləşdirə bilirsən rahat burada və bu isə gördüyünüz kimi rasiya üçün nəzərdə tutulur ki, rasiyanı qoymaq olur buna və sən artıq bundan komanda yoldaşlarından çox rahat əlaqə saxlaya bilirsən, heç bir problem yaşamadan və yüngüllük cəhətdən mənə nəyə görə İlqar bunu geyindirdi? Çünki fikirləşdi ki, İlqarın özünün üzərində bunu göstərsək deyəcəklər ki, əlinə var ki, İlqar bunu qaldıra bilər. Ona görə mənim üzərimdə götürdülər və çox rahatdır, heç bir ağırlığı yoxdur, tam yüngüldür. Deməli, oturun da çox rahatdır və yəni, papaq da çox rahat və yüngüldür. Bununla bərabər geyinib getdinsə, sənə mani heç nə olmayacaq. Yəni, nə ağırlıq mani olmayacaq, nə görünüş mani olmayacaq. Mən oturub duranda da artıq bunların heç bir maneçiliyi yoxdur. Nə kaska başından düşmür, nə əynindəki paltar öz yerini dəyişmir və bu, hər bir ölçüyə uyğun olaraq dartılıb bağlana bilir.
Yəni bugün mənim ölçümdə başqası geyinərsə onun üzərində dartılıb bağlana bilər ki, çox rahat oturub müharibə şəraitində təhlükəsizliyini tam surətdə təmin eləyə biləsən, istər baş tərəfdən, istər bədən tərəfdən. Hamı bilir ki, ən ağır yaralar məhz baş və daxili orqanlarda olur ki, bunları da bunlarla müdafiə etdikdən sonra artıq sənə ölüm yoxdur. Türkiyə T-129 helikopterləri və qasırğa yayılım atəşi sisteminin ardınca daha bir hərbi uğura imza atdı. Nəhayət ki, yaxın zamanda Türk ordusunda Altay tanklarını görə biləcəyik. Ən son problem mühərrik məsələsi də artıq öz həllini tapıb və Türkiyə nəhayət ki, öz tankları üçün Türkiyə-Qətər müştərək müəssisəsi olan BMC şirkəti ilə razılaşmaya gəlib. Altay tankları faktiki olaraq öz tank mühərriklərinə sahib olacaq. Amma bir balaca geriyə qayıdaq. Birləşmiş Ştatların və Almaniyanın tank asıllığından çıxmaq üçün Türkiyə öz tank istehsalını etməyə qərarına gəlir. Türkiyə ordusunda Birləşmiş Ştatların M48 və M60 tankları, Almaniyadan alınan Leopard 2A4 tankları var idi. Amerikan istehsalı olan tankları İsrail modernizasiya etmişdi və bu tanklar T-60 Sabra adı ilə tanınırdı. Türkiyə Almaniyadan daha müasir Leopard 2 A5 və A6 tanklarını almaq istəsə də, Almanlar bu tankları Türkiyəyə satmadı. Bu vəziyyət Türkiyənin asıllıqdan çıxmağa vadar edir və 2007-ci ildən etibarən Türkiyə öz tanklarının düzəlməsinə qərar verir. 11 illik iş öz bəhrəsini verdi. İstiqlal savaşı dövründə 5-ci süvari korpusunun komandanı olmuş Fəxrəddin Altayın şərəfinə adlandırılan bu tanka artıq hər tərəfli baxmağa dəyər. İlk olaraq onu demək mümkündür ki, Altay tankı hazırlanarkən Türklər Cənubi Koreyanın istehsalı olan K-2 Qara Bəbir tankını əsas götürmüşdü. Türklər özlərinə hansı tank konsepsiyasına daha uyğun gələcəyini planlaşdıranda, məhz K-2 tankı onlara daha uyğun gəldi. Bu səbəbdən ilk baxışdan Altay ilə K-2 tankları arasında oxşarlıq göz qarşısındadır. K-2 tankının hazırda ən bahalı tank kimi tanınması da türkləri dayandırmır. Altay tankının ilkin göstəriciləri belə deməyə əsas verir ki, hər bir elit tank kimi türklər də dəqiqliyi ilə ad çıxaran Rheinmetall toplarına üstünlük verir. Bu da təəccüblü deyil. NATO blokunda Abrams, Leopard, K-2 tankları məhz 120 mm-lik yivsiz Rheinmetall toplarına üstünlük verir. Bu toplar da potensial rəqib olan Sovet və Rus istehsalı olan tanklarının zirehini deşə bilir. Türkiyə Altay tankını hazırlayarkən mühərrik transmissiya, optik elektronika, zireh, rabitə idarə etmə sistemlərinin hamısını özü hazırlamaq öhdəliyini götürmüşdü. İlk baxışdan belə demək olar ki, Türkiyə bu problemləri həll edə bilib. Tankda yerləşmə klassikdir. Mühərrik transmissiya arxada, döyüş bölməsi ortada, idarə etmə ön hissədə yerləşdirilib. Silahlanmasına 120 mm-lik topdan əlavə topla uzlaşan 7,62 mm-lik pulemyot və komandirin içərdən idarə edə biləcəyi 12,7 mm-lik pulemyot quraşdırılıb. Topun 57 mərmisi olacağı planlaşdırılırdı. Türklər topu əllə doldurma üsuluna üstünlük verdiyindən ekipaj 4 nəfərdir. Mərmilərin bir qismi güllənin arxasında yerləşir. Atəş idarə etmə sistemində ən müasir optik gecə görmə qurğuları istifadə olunur. Tankın çəkisi 60 tona yaxındır. 1500 at gücündə olan mühərrik tanka maksimal saatda 70 km sürət yığmağa imkan verir. Tankın hər tonuna 25 at gücü düşür ki, bu da əla göstərici sayıla bilər. Fərq üçün, rusların T-90 tankında bu göstərici 21,5-ə, Abrams'da 24,5-ə bərabərdir. Hələ də tam ərsiyə gəlməyən ən yeni Armata T-14 tankında bu göstərici mühərrikindən asılı olaraq 28-31 arası dəyişir. Başqa sözlə, türklər ağır, amma eyni zamanda manevrli tank istehsal edə bilib. Altayın zirehlənməsi də maraq doğurmaya bilməz. Sovet-Rus tank qayırma məktəbi nisbətən nazik zireh tərəfdarı olsa da, türklər burada nəinki Rus tanklarının, hətta Alman tanklarını üstələməyə çalışıb. Altayda güllənin ön zirehi 100-120 cm, gövdənin ön üst zirehi 80 cm,
ön alt zirehi 65-70 cm-dir. Zirehin kompozit, yəni müxtəlif materiallardan yığma olub-olmaması hələ sirr olaraq qalır. Amma onu demək olar ki, altaya dinamik zireh əlavə olunsa, bu tank düşmən üçün əsl baş ağrısı olacaq. Güllənin bortları 30 cm-dir. Gövdənin bortları çoxsaylı zirehlənib. Tankın ön bortu 8 cm üstəgəl dinamik 10 cm zirehlə örtülüb. Kumulativ təsirə qarşı bu effektiv ola bilər. Bortların kalibr 6 və idarə olunan raketlərdən qorunması məsələsi isə bu tankda da açıq qalır. Altayda Arena, Ştora, Trofi kimi aktiv müdafiə sistemlərinin qorunması barədə hələ bir məlumat yoxdur. Amma istisna etmək olmaz ki, Altay bu sistemlərin analoq ilə təmin oluna bilər. Onu demək mümkündür ki, Altay hazırı Türklərdə silahlanmada olan Leopard 2 tanklarından daha qüvvətlidir. Bu tip tankların yaxın gələcəkdə rəqibi daha çox idarə olunan raket və qumbara atanlar ola bilər. Mərmi ehtiyatı güllənin arxasında olması ilə bahəm, ozona vurulduqda alov tankın içinə keçmir. T-72 və bu sinifdən olan tanklardan fərqli olaraq. Altay tankı hazırda çox müasir elektronika ilə təmin olunub. Bu, Altaya hər şəraitə döyüşmə imkanı verir. Altay tankının Rusiyanın T-14 Armata ilə fərqə qoyduqda, hansı tankın daha üstün olduğunu demək çətindir. Məsələn, bəllidir ki, Altay tankının elektronikası daha üstün, Armata tankının aktiv müdafiəsi isə daha müasirdir. Amma hər iki tank hələ də tam olaraq hazır deyil və çətin ki, onlar üzdə gəlsin. Amma bir onu demək olar ki, Altay tankı İran, Çin, Hindistan, Polşa, Braziliya kimi ölkələrin tanklarından daha üstündür. Rus mətbuatında Altay tankının heç də güclü olmadığı barədə yazılarda rast gəlmək mümkündür. Altay tanklarının potensial alıcıları siyasında xarici mətbuat ilk olaraq Azərbaycanın adını hallandırır. Amma bu barədə danışmaq hələ çox tezdir. İndi biz Türk tankının yalnız varlığına sevinə bilərik. Şəhərədə ya Rabbi, ləkəl-həmin. ...2015-ci ildən etibarən Xusitlərin Yəməndə hakimiyyəti hərbi yolla ələ keçirməsi bir sıra ərəb dövlətlərinin bu münaqişəyə qoşulması ilə nəticələnib. Səudi Ərəbistanı 2015-ci ildən etibarən Xusitlərə qarşı Yəmən ərazisində aktiv hərbi əməliyyatlara başlayıb. Ən son silah və texnikaya malik Səudi Ərəbistanı ordusuna qarşı alababat silahlanmış Xusitlər hələ də tab gətirir. Bu azmış kimi Abrams kimi məşhur tanklar da məhv edə bilər. Amma necə? Deşilməz imici yaradılsa da Abrams tanklarına qarşı Xusitlər döyüşür. Və əldə olan materialda isə belə bəlli olur ki, hər iki tərəfin döyüş taktikası daha çox necə döyüşmək olmaz dərsliyi üçün əla materialdır. Dağlarda ərəb blokpostuna Abrams tankı da yaxınlaşaraq özdən mövqə tutur və həmin mövqədən Xusitləri atəş altında saxlayır. Amma Xusitlər tanka yaxınlaşa bilir. Buna səbəb isə Abrams tankının yanında onu qorumalı olan ərəb əskərlərinin olmamasıdır. Tanka açılan ilk qumbara atan atəşi heç bir zədə yetirmir. Amma ikinci atəş tankın bortuna dəyir. Abrams tankının zərif bortu qumbara atanın mərmisinə tab gətirmir. Və dərhal kadrlardan görünür ki, salamat qalan iki tankçı tankı tərk edərək qaçır. Bu azmış kimi, ərəb əskərləri tutduqları mövqədə möhkəmlənməyə əvəzinə Xanvi avtomobilləri ilə ərazini ümumiyyətlə tərk edir. Xusitlər əvvəlcə tanka yaxınlaşmağa qorxsa da, sonradan hətta havada olan helikopterə fikir verməyərək tanka yaxınlaşırlar. Və ən maraqlı, bəlkə də gülməli hadisələr elə burada baş verir. Abrams yaxınlığında olan blokpostdan əvvəlcə iri kalibrli M2 Browning pulemyotu götürülür. Özü də dəzgahı və patronlarda toxunulmuş. Bu pulemyotlar isə dəzgahsız ümumiyyətlə atəş açmır. Bu azmış kimi, tankda olan pulemyot, patron və mərmilər hərbi qənimət kimi götürülmür. Xusitlər hətta başlarının üstündə olan helikopterə fikir vermədən tankı məhv etmək üçün kartondan istifadə edir. Bu isə tankı necə məhv etmək olar elminin ən yeni səhifəsidir. Kartonu yandıraraq sürücünü yerinə atan Xusit, Abramsı içərdən alışdırmağa çalışır. Əlinə keçən hər cür zibili içəri atan Xusit, yanan tankın yanında həmkarları ilə mini-bitik də təşkil edir.
İçi yanacaq, mərmi ilə dolu olan tankın yanında dayanıb şüarlar qışqırmaq üçünsə ya həyatdan bezmiş olmalısan, ya da tankın hər an partlama ehtimalından xəbərin olmamalıdır. Və ya texnikadan bir xəbər xüsit olmaq kifayət edir ki, hər an partlamağa hazır Abramsın yanında qələbəni qeyd eləyəsən. Bir sözlə, məhz bu hadisə onu göstərir ki, istər müasir silahlanmış Səudiyyə əskərləri, istərsə də hərbi aləmdən bir xəbər olan xüsitlər necə gəldi döyüşməyə üstünlük verir. Tankın atəş mövqeyinə çıxaraq, onun yanında piyadalardan ibarət atəş qrupunu yaratmayan ərəblər tank vurulan kimi qaçır. Hətta ərazidə müdafiə qurmağı belə fikirləşmir. Xüsitlər nişan almadan hara gəldi atəş açaraq ərəbləri qorxuya salır. Tankı ələ keçirəndə isə texnikada olan mərmilərdən, patron və pulemyotlardan, rabitə, yanacaq kimi vacib ləvazimatlardan yararlanmaq əvəzinə bunların hamısını ağla ən sonuncu gələn variantla yandırır. Hər an dəyişə biləcək vəziyyətdən nə qədər arxayın olmalısan ki, tankın altında çömelib kartonu yandıraraq onu mexanik sürücünün yerinə atasan. Bir sözlə, bu bir daha necə döyüşmək olmaz elminin bariz nümunəsidir. Etiraf eləmək lazımdır ki, hər iki tərəfin həm həddən artıq bəxti gətirib, həm də hər iki tərəf ən son variantdan istifadə edib. Ədalət naminə demək lazımdır ki, primitiv olsa da xüsitlər tankı yandıra bildi. Səudiyyə əskərləri isə geri qayıdıb mövqeyi almadı ki, almadı. Təşəkkür edirəm, bu necə döyüşmək olmaz elminin bir dərsidir.